Salam, değerli Azerbaycanlılar. Her birinizi salamlayıram. Sizinle ben siyasi blogger Orhan Ağayev'im. Bilirsiniz ki Milli Məclis'de 124 qoyun var. Bu qoyunlardan biri Zahid Orucdur, dibil. Siyavuş kimi ailəsini tanımayanlardan biridir. Bu Zahid Oruc deyir ki, Türkiye ordusu Azerbaycan'ın gelişiyle Rusya ile bizim münasibetlerimiz pisləşib. Zahid Oruc, Putin atoz, nədir, qulağınızı burub, İlhamın qulağını burub deyəsən. Ay dibi, sənin qanın, bilmirəm hansı qandır, amma bizim qanımız Türk qanıdır. Və o Türkiyənin ordusu Azərbaycana öz qardaşlarını xilas eləməyə gəlib. Və o ordu da Azərbaycanda qalacaq. Siz Rusun köpəyi ola bilərsiniz, Putinin köpəyi ola bilərsiniz, Putinin yanında başaya bilərsiniz, ayağının suyunu içə bilərsiniz. Amma əsl Azərbaycanlılar, türklər, bəli, biz qardaşıq. Biz iki dövlət, tək millətik. Sizin, bizim məmləkətdə yeriniz yoxdur. Siz Azərbaycan xalqının bir nömrəli düşmənisiniz. Sizin kimi alçaqlar, şərəfsizlər vaxt gələcək, o vaxt da heç də uzaqda deyil. Cavab verəcəksiniz Azərbaycanın demokratik konstitusiya qarşısında. Bəli, bunlar sizə elə-belə gəlməsin. Siz Azərbaycan xalqının milyonlarını, milyardlarını Rusiyaya daşımışsınız və Putinə hər ay haqq verirsiniz. Azərbaycan xalqından oğurlanan pulları Putinin cibinə axırdırırsınız. Bunun cavabını mütləq verəcəksiniz.